Ağdaş rayonunda yaşayan may ayında polis tərəfindən öldürüldüyünü iddia olunan İbrahim Cəfərovun istintaq tərəfindən zərər çəkmiş kimi tanınan Səmaya Cəfərovanın vəkili Ramil Məmmədzadə, eləcə də mərhumun qohumları kənd sakinlərinin iştirakı ilə İbrahim Cəfərovun nəşinin ekshumasiya prosesi keçirilib. Bununla bağlı vəkil eləcə də mərhumun qohumları kanalımız vasitəsilə aidiyyəti orqanlardan işin düzgün aparılmasını xahiş edir. Mən Ramil Məmmədzadə, mərhum İbrahim Cəfərovun anası Səmayə Cəfərovanın vəkiliyəm. Hörmətli izləyicilər, bu günlərim biz Ağdaş rayon qəbirstanlığında Ağdaş rayon məhkəməsinin qərarı ilə mərhum İbrahim Cəfərovun meyitinin ekshumasiyasına yığışmışıq. Bildiyimiz kimi 4 may 2022-ci il tarixdə Ağdaş rayon polis şöbəsinin əməliyyat müvəkkili Allahverdi Məmmədov və onun göstərişi ilə bir neçə polis əməkdaşları İbrahim Cəfərovu amansızcasına döymüş, qabırqalarını qırmış və hadisə yerində köməksiz, yəni küsədə qoyaraq getmişdirlər və hadisədən bir neçə saat sonra İbrahim Cəfərov vəfat etmişdir. Bununla bağlı ilk tibbi ekspertizanı aparmış Ağdaş rayon məhkəmə tibbi eksperti Nasir İskəndərov İbrahim Cəfərovun meydini müayinə edən zaman onun bədən daxilində hər hansı bir xəsarətin olması barədə yalan, saxta və qanunsuz rəy vermişdir. Və bundan sonra şikayətçilərin tələbi ilə əlavə tibbi ekspertizanı aparan Yevlax rayon eksperti Vahid Xıdırov İbrahim Cəfərovun 8-ci qabırqasını qırılaraq 9-cunun üzərinə çıxdığını bildirmiş. Lakin hər iki ekspert rəyləri, yəni bu qabırqa qırığından dolayı, daxili qanaxmadan dolayı İbrahim Cəfərovun vəfat etməsini gizlətmiş və bu qırıqları qabırqanın yerini dəyişməyən qırıq olması əsası ilə yüngül xəsarət kimi vermiş və həqiqətləri gizlətmişdilər. Bugün şikayətçilərin tələbi ilə Ağdaş rayon məhkəməsi İbrahim Cəfərovun meyitinin ekshumasiyasına dair qərar vermişdir. Hazırda Bakıdan patoloji anatomiya birliyindən ekspertlər dəvət olunmuş. Hazırda yəni gələcəklər ekshumasiya prosesi başlayacaq və hesab edirik ki, bütün həqiqətlər hazırda ortaya çıxacaq. Onların dindirilməsi bəli, təmin olunubdur, amma onların deməli sonradan biz müdafiə tərəfi olaraq həmin şəxslərin bir hissəsinin yəni dindirilməmişdə onları təqdim eləmişik, dindiriblər və dindirilmiş şəxslər də sonradan fərqli yəni izahatlar verilmişdilər. Çünki ilk dəfə onlar dindirilərkən onlara edilmiş təzyiqlərdən dolayı həqiqətləri gizlətmişdilər. Gördüyünüz kimi mərhumun yaxın qohumlarıdır, yəni bugün burada yığışıblar və yığışmalarına da səbəb haqqın, ədaləti, qanunu tələb edirlər ki, həqiqətlər nədirsə qanunu şəkildə yəni ekshumasiya prosesi aparılsın və qanunu qərar qəbul edilsin. Qardaşıyam, qardaşı. Yəni tam olaraq hələ ki, yəni yox, bir şey dəyişməyibdir. 4 aydır da yəni bu haqsızlıq gedir. Düzgün rəy verilmədi. 2 dənə sudevin həkim. Yəni ikincisi də sözünü deyib 20 dənə qovunun qabağında moxdakı 8-ci qabırqa qırılıb 9-cunun üstünə çıxıbdı. Əlcəyimi deyə cırdı. Qabırqanın askolları. Ondan sonra yəni tam bir elə bir rəy vermədi. Sözünün sonra demək olar ki, çöndərdi. Belə bir şey yəni çəkiliş olmamışdı. Çəkiliş olmamışdı. Yəni çox xahiş edirik ki, dövlət orqanlarından haqqı yerinə qoysunlar. Günlərim 4-cü aydır ki, 4 ay tamam oldu yəni. Yəni belə dövlətin namına, Azərbaycan dövlətin qanunların, hüquqların namına, yəni dövlətə hörmətləri, qanunlara hörmətləri, bayrağımıza hörmətləri, prezident hörmətləri varsa, qanunla rayət edirlərsə, qorxmurlarsa, yəqin verirlər. Başqa nə deyim? Kərimov Sinnuz Səftaroğlu, mərhumun dayısıyam. Bu ürək çatışmamazlığından ölübdür. Heç bir nə sınığı var, nə bir şey var. Bəs bu infarkt olubmu, nə olubmu, bir rəhmətə gəyib. Birdən-birə. Hələ də bu uşağın bir dənə yeri ağrıbıyıb ki, bir yerim ağrıyır desə. İkinci ekspert gəldi Yevlaqdan. O da çıxdı çölə dedi ki, 8-ci qabırqası sınıfdır. Minib 9-cu qabırqanın üstünə. O 9-cu qabırqada basıb ağciyəri deşibdir. Qanaxma ilə də bu rəhmətə gəyib.
Sonradan da nərək verib. Nə var bu? O məlumdur da hamısı. Hamıya məlumdur. Ekspertizanı aparmış Yevlax rayon məhkəmə tibbi eksperti Vahid Qudurov müayinədən çıxan zaman, bax burada gördüyünüz kimi, öncəki müayinədə də qohumların qarşısına çıxaraq, deməli, İbrahim Cəfərovun 8-ci qabırqasının qırılıb 9-cunun üzərinə çıxdığını və o daxili qanaxmadan dünyasının dəyişdiyini bildirmişdir. Lakin sonradan gedib öz rəyini verərkən həmin rəyində yəni qohumlarına söylədiklərinin tam əksini yazmışdır. Yəni yüngül xəsarətdir, ölümlə səhvli əlaqəsi yoxdur. İndi biz bu günlərin burada toplaşmışıq ki, növbəti Bakıdan dəvət edilmiş ekspertlərə yenə də müayinənin nəticəsi barədə onların fikirlərini dinləyək və ədalətli, qanuni rəyin verilməsinə nail. Qabırqa qırılıb, ağciyəri zədəliyib, daxili qanaxmadan dolayı yəni İbrahim Cəfərov dünyasını dəyişmişdir və onun ailə üzvləri qardaşla təsdiq eləyə bilər ki, hadisədən yəni bir neçə saat sonra vəfat etmişdir və həmin vaxtda o boğulduğunu demişdir ki, nəfəsim çatmır və bu da yəni daxili qanaxmadan dolayı ağciyərin öz funksiyasının dayandırılmasına səbəb ola bilər. Biz bununla bağlı bir neçə həkimlərdən də söhbət eləmişik və ölümün səbəbini yalnız yəni daxili qanaxmanı göstərirlər. Vurulmuş udar nəticəsində qabırqa qırılıbdır və qırılmış qabırqanın da yerini dəyişməsi yəni halında o daxili qanaxmanın ağciyərin zədələnməsi mümkündür. Lakin ekspertlər göstərirlər ki, qabırqa qırılması yerini dəyişməyən xətti sınıqdır və buna görə güyə ağciyəri zədələyə bilməz. Və bugünkü ekskumasiya prosesində də biz o həqiqətləri ortaya çıxaracaq ki, həqiqətən də qabırqa qırılması xətt üzrə yerini dəyişəndir, yoxsa yox və əlavə qırıqların və xəsarətlərin olması müəyyən edəcək. Mən Cəfərova Səmayə Səftər qızı Cəfərov İbrahimin anasıyam. Mənim bala bugünkü günü qəbirdən çıxartma mərasimidir. Anayam, dözə bilmirəm. Onun üçün həyəcanlıyam, danışa bilmirəm. Bununla üçüncü dəfədir oğlumu ekspert eləyirlər. Oğlumu para-para eləyib bədənimlə nə qədər kəsiflər, töküflər. Amma mənim balam düzgün baxmırlar. Mən baş prokurorun da yanına getmişəm. Bütün Fuad Ələsgərovun da yanına getmişəm. Nazirin də yanına getmişəm. Onlardan xahiş edirəm, mənim balamın ekspertinə düzgün baxsınlar. Mən dözə bilmirəm bir ana kimi. Xahiş edirəm onlardan. Mənim balamın ekspertinə düzgün baxıb düzgün təyin eləsinlər. Sizdən xahiş edirəm çoxlu bir ana kimi. Dözə bilmirəm bu işə mən. Burada aparıb əvvəlcə rəhmətə gedəndə iki dəfə ekspert eləyiblər. Nə bilim bədənini deyə bilmirəm, nə götürüblər, nə qayırıblar. İndi də qəbirdən çıxartma mərasimidir. Mən ona ana kimi nə tər dözüm. Vallahi bala dözə bilmirəm. Balası bilməm, rəm partlayıbdır. Partlamır da bir dəfə bir partlayıb. İstəyirəm ki, buna yaxşı rəy versinlər, düzgün baxılsın bu işə. Düzgün baxılsın, hərə bir söz deməsin. Ağdaşda biri deyir, belə deyir. Yevlaqda biri, orada biri, burada biri. Mənim balama düzgün baxılsın. Mənim balamı döyüb öldürüblər, döyə döyə öldürüblər mənim balamı. Mənim balamı Allah verdi, döyə döyə öldürübdür. Yanında da özün senjajları, ağdaşın itçisidir, polis itçisidir. Yol gəldiyi yerdə evə tutublar, qabağını belə döyüblər, öldürüblər. Hələ bir deyib də ki, əlim, qolum nə açıldı, ha vaxt adam döymürdüm. Hamısı ora yazılıb verilibdir, hamısı şahidlər var. Belə olar, belə hökumət yaxşı yanaşsın bu işə. Belə dərd olmaz, mən dözə bilmirəm. Balamı döyüblər, yolda bizdə, şəhərdə işləyirlər, gəzirlər. Amma başqa bir eləsəydi, çoxdan tutmuşdurlar. Bilirəm, bu işə yaxşı baxılsın, yaxşı ekspert, yaxşı belə çıxarsınlar, yaxşı düzgününə baxsınlar. Bəli, hamısı təmin olunubdur, hamısı şəhərdlərdə gördüklərini də deyiblər, yanında olanlar da, görənlər də hamısını deyiblər. Hələ bir kutkası da qalıb çayçıda, yuxarıdan biri kutkasını düşürdən də başlayıbdır ki, şeydi, uşağın səsini eşitib, deyib, o yana belim sındı, balamı pis döyüblər, pis döyüblər, dümünka bilmirəm, təpik bilmirəm, nə bilmirəm, şillədən, hə, balamı pis döyüblər, heç neydən, heç neydən, bir taksırını tapıb desinlər, deyim, bax, hə, bu taksıra görə döyüblər. Xahiş edirəm böyüklərin hamısından, prezidentdən, nə bilim, mən babı, baş prokurordan, nazirdən, Fuad Ələsgərovdan, hamısından xahiş edirəm ki, mənim balamı düzgün ekspertlər təyin eləsinlər. Ekshumasiya prosesindən sonra vəkil Ramil Məmməzadə mərhum İbrahim Cəfərovun iki qabırğasının qırıldığının şahid olduğunu və eləcə də Bakıdan gələn patoloji anatomiya birliyinin mütəxəssisləri tərəfindən əlavə orqanlardan nümunələr götürüldüyünü bildirib. Ekshumasiya prosesi artıq başa çatdı. İbrahim Cəfərovun
meydindən nümunələr götürüldü. Qabırqa qırığının yəni açıq sınıq olduğu müəyyən olundu. Dəqiq ekspertiza tədqiqatından sonra, ekspert rəyindən sonra yəni bütün göstərilənlər artıq ekspert rəyində öz əksini tapacaqdır. Ümid edirik ki, qanlı və ədalətli rəqəbil ediləcək. Həmin qabırqalar orada idi, digər orqanlardan da nümunələr götürüldü. Sadəcə həmin nümunələrdən götürülmüş nümunələr ekspertiza tədqiqatı aparıldıqdan sonra laboratoriyanın nəticələrinə görə artıq dəqiq ediləcək. Bəli, mən də iştirak elədim ekskumasiyada bir yaxın qohumu kimi. Kərimov Nazim, adım da Kərimov Nazimdir. Deməli, biz ekskumasiya zamanı onları gördük ki, açıq qırıq var idi. Tam qavırqada, 8-ci qavırqada tam qavırqa qırılmışdı. Sonra bir şey müşahidə elədik, gördük. Çəkilişdə də o var, prokurorluqda. Ağciyarın biri elə bil ki, tam sağlam şəkildə nəfəs dolu qalmışdı. Ağciyarın biri kökündən yoxa çıxmışdı. Yəni, kəsif götürüblər, bəli, o ağciyarın biri yerində yoxdur. Bunu belə deyək də, məhrum vəfat edən zaman belə ekspertizə götürüblər, mən belə başa düşürüm. Biz də belə başa düşürük, yoxsa o qəbirdən özü-özünə yoxa çıxmadı ki, eyni torpaqda qalıb, əgər bu çürüyüb desələr də. Bu, eyni torpaqda qalıb, eyni havasızlıqda qalıbdır. Yəni, çürüyürsə, bunun o orqanı da çürüsün. Bir ciyarı tərtəmiz qalmışdı, tərtəmiz. Yəni, olduğu kimi nəfəs dolu da qalmışdı. Ona belə deyək, zədə dəymişdi mi qırıq nəticəsində? Həmən biz gördüyümüz ciyarda elə bir şey müşahidə eləmədik, amma bir ciyar tamamilə yox idi. Yerində yox idi, ağ ciyarın. Qanaxma oradan başladı. Yağın ki, elə olub, bəli. Yaxşı, bunu kəsib çıxartmaqda, götürməklərdə məqsədi sizcə nə ola bilər? Səbəb nə ola bilər? Məqsəd ekspertlərin verdiyi saxta o rəylərdir. Nasir müəllimin, Nasirin o ekspert tağdaşın. Birinci rəyində də qavrqa qırığında gizlətmişdi. Bunu da gizlədibdi. Götürüb ki, yağın gələcəkdə də bu şey açılarsa, ekskumasiya olunarsa, bu şey yoxa çıxsın oradan. Başqa nə məqsəd ola bilər? Əlavəniz var mı? Əlavəm xahiş eləyirəm o adiyyət orqanlardan. Bu ekspertlərə yəni bir təzi yolun son, bir düzgünlüyü ortaya çıxatsınlar. Bizim tələbimiz başqa bir şey deyil.